Salamlayıram Əmlak Bazarından dostlar. Bu günləri mən sizlərə Xırdalan şəhərində 119 nömrəli marşruta yaxın Ağ Parkın arxa hissəsində yerləşən 3 otaqlı, həyətinə maşın rahatçılıqla yerləşən 3 otaqlı yerdən 5-6 daş kürsülü, içi dolu əşyalı bir ev sizə çəkib təqdim edirəm. Qiyməti də elə bəri başdan deyəcəm. 80 min manatdır. Cüzi endirim olunacaq. Yəni belə deyək də, lap cüzi. Evdə bütün gördüyünüz əşyalar qalacaq. Bir xaladelnik, paltar yuyan çıxacaq. 3 kondisioner var, ikisi götürüləcək, biri qalacaq. Ondan qalan bütün əşyalar, daji bu piano da qalacaq. Bu qonaq otağımızdır. Bu isə mətbəxdir. Belə bir mətbəxti var. Bir paltar yuvanla xaladelnik götürüləcək. 3 kondisionerin ikisi götürüləcək, biri qalacaq. Bu isə yataq otağıdır. Gördüyünüz bütün mebellər hamısı evin içərisində qalacaq. Bu yataq otağımızın biri. Bu isə ikinci yataq otağıdır. Bütün əşyalar evin içərisində qalacaq. 80 min manat startlı qiymət. Bu isə sanuzel. Belə bir sanuzeli var. Al, köç, gir, yaşa. Tam mülkiyyət çıxarışlı bir evdir. Evimiz koridor sistemidir. Bu giriş qapısıdır. Evin giriş qapısı. Belə bir koridor sistemidir. Ayrılıqda 3 otaqlı bir evdir. Bu isə həyət hissəmizdir. Gördüyünüz kimi çox geniş belə bir həyət hissəsidir. Rahatçılıqla maşın girir, oturub durmağa da yeri qalır. Əlavə su bakı, kombisi, vitimonetkası. Yerdən də 5 daş kürsülüdür. Gördüyünüz kimi belə bir həyətli bir evdir. Qiymət 80 min manat. Qoşa daşla inşa olunmuş bir evdir. Sizlərin də belə bir evləri, mənzilləri varsa, buyurun bizə müraciət edin. Tez bir zamanda alışında, satışında sizlərə köməklik göstərək. Əlaqə nömrələrimiz səhifədə var. Bizi izlədiyinizə görə çox sağ olun.